Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Beyləqan rayonunda ağır yol nəqliyyat hadisəsi baş verib. Zəngilandan Zaqatala istiqamətinə sərnişin daşıyan Isuzu M-markalı avtobusun aşması nəticəsində 17 nəfər yaralanıb. Yaralılar Beyləqan rayon mərkəzi xəstəxanasına çatdırılıb. Yaralılar barədə tam ətraflı məlumat yoxdur. Qeyd edək ki, sərnişinlərin Qarabağda aparılan tikinti işlərində çalışan fəhlələr olduğu deyilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupunun baş inspektoru, polis kapitanı Aslan Qiyaslı faktı təsdiqləyib. Bildirib ki, faktla bağlı Beyləqan rayonunda araşdırma aparılır.